Bakıda sosial şəbəkədə mübahisə düşdü, dava qanla nəticələndi. Hadisə Nəsimi rayonunda baş verib, çayxanada baş verən münaqişə 4 nəfər arasında olub. Dava Facebook sosial şəbəkəsində Sabirin dostunun təhqir olunması ilə başlayıb. Daha dəqiq Sabir Facebookda görüb ki, kimsə onun dostuna təhqirici söz yazıb. Buna dözməyən dost, dostu tənqid edən şəxsi çayxanalardan birinə dəvət edib. Çayxanada yaranmış mübahisə də qanla bitib. Mən işdə olmuşam, anası zəng elədi ki, biz nəsə uşaqlar çağırıblar bunu. Bu özü də institut tələbəsidir, idmançıdır. Çağırıblar bunu, nəsə söhbət olub keçəsi verib, o bir-birini acılayıblar. Gəlib çağırıb bunu aşağı, aparıb aşağı, vurub bıçağı qaçıb. Əlbəyəxə davada 20 yaşlı Sabir Kərimov qarın nahiyəsindən bıçaqlanıb. Sabir Kərimov hazırda bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Həkimlərin verdiyi məlumata görə hazırda onun vəziyyəti normaldır. Klinika daxil olmuşdur gecə saat 10 radələrində. Qarın ön divarını kəsilmiş, deşmiş yaralar diaqnozu ilə xəstəyə birbaşa cərrahiyyə cici olunmuşdur. Hal-hazırda müalicəsini cərrahi şöbədə davam etdirir. Hazırda faktla bağlı Nəsimi rayonu 22-ci polis bölməsində araşdırma aparılır. Hürü Əliyeva, Samir Göylərli, Space.